Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə belə bir gözəl ev çəkib təqdim edirəm. Evimizin həyətidir və burada qaraj kimi yeri var. Yəni rahat maşın daxil ola bilir. Ancaq ev sahibəsinin avtomobili yoxdur deyənə buranı yay mətbəxi düzəldib. Peçi də gördünüz ki, əlüzyanıdır. Evimiz kombi sistemi ilə qızdırılır. Bax, burada iki otaq var, təmirsizdir. Mətbəx bir iki hamamın ayağı olsa, ora da göstərmirəm, təmirsizdir. Boş tikilib qalıb. Kim istəsə, kim alsa özü təmir eləyər. Keçək indi evimizin içinə. Yerləşmə yeri Masazır qəsəbəsində, Bravo marketə yaxın, mərkəzdə. Bir də Şadlıq evinin yanındadır. Keçin evimizin içinə. Daxil olur evimizin dəhlizinə. Sağda bir otaq. Evimiz kombi sistemi ilə qızdırılır. Hazır yaşayışlı evdir. Evimizin ikinci otağıdır. Buradakı üçüncü otaq. Pəncərələri burada görürsünüz, tam qoşadaşdır. İndi isə keçək evimizin mətbəxinə. Bir daha buranı sizə göstərim. Burada hamamla ayaq yolsu. Buradakı mətbəxi. Qaz, su, işıq daimidir. Qiymət də ki 70 min manatdır. Kim alsa Allah xeyir versin.